uşaqlar, bizə dedilər ki, bu uşaqlar çox bacarıqlıdır. Onda gəlin tanışalım. Salam. Salam. Adın nədir? Maysa. Sən neçənci sinifdə oxuyursan? 6-cı. Bugün bizə sən nə hazır yazsan? Safir qadar müxtəlif bəzəklər. Onda başlaya bilərsən. Nədir? Bu dovşan qulağıdır. Nə yaxşı bu? Tülpan. Uşaqlar, bizim dostumuz nə gözəl hazır yiyib. Bərə fason fason əl dəsmalı qatlaram, sənə də öyrətməsəm əsəmdən çatlarım. Uşaqlar, gən növbəçi dostumuzdan tanış olaq. Adın nədir? Sevinç. Sevinç, sən bizə nə hazır yiyasın? Mən sizə bir günlərim dovşan hazırlayasıyam. Dovşanı qoyaq qırağa, bu nədir? Mən deyməyə soruşdum uşaqlar. Çox azmışam. Bu göbələkdir. Sən bizə dovşan hazırlayasan? Hə. Onda başlaya bilərsən. Buyur, bu da dovşan. Bu hiləcər dovşanla yaman sazdır aramız. Ona əlimdən alsın, artacaqdır haranız. Uşaqlar, dostumuz nə gözəl şey dedin. Bax, sən bu da dovşanı düzəltdin, amma heç bundan danışmadın. Bu nədir? Bu göbələkdir. Bu göbələyin, yumurta göbələyin aşağı hissəsidir, alnı onun baş hissəsidir. Dostlar, baba tırpəki tırp gördü, can dostlarımız o tırpı gətdi. Uşaqlar, baxın tırpa, zarafat eləyəm. Can dostumuzun bir adın soruşa, adın nədir? Günel. Günel, sən neçənci sinifə gedirsən? 6-cı. Amma sadəcə tırp var, bugün sən tırpdan bizə nə göstərsən? Gül. Onda başlaya bilərsən. Suya atırıq, sonra isə açılır. Qırmızı turpam, bir fikir verin. Gülə oxşayır yumru sifətim. Bu gözəl qızın ciddi səyi ilə gözəlləşmişəm bir neçə kərə. Gülün, qaşıqca əl işi göstər. Deyin, bəkə bir dənə məndəsin. Uşaqla, əlim çox ağırdır. Ən yaxşısı mən öz işimlə məşğul olum. Sağ ol, Gülün. Uşaqlar, bunun nə gözəl iyi var, nə gözəl güldü, bir dənə baxın. Ay, uşaqlar, deyin bəkə dostumuzla tanış olar. Salam. Salam. Adın nədir? Natella. Natella, bax, sən bugün xeyanla bizə gül hazırlayasan, hə? Bəli. Başlaya bilərsən, buyur. Bildim ki, bu çüldür. Amma ilədən sonra bildim ki, bu çüldən xiyardır. Natella, nə gözəl hazırlamsan? Yəqin ki, tanımadınız iç baxışdan siz məni. Qızlar tamam dəyişib, axı seyir sifətimi. Xiyaram yaxşı baxın, salatları bəzərəm. Süfrələrin üstündə əldən ələ gəzərəm. Lalə, sən bizə nə hazırlayasın? Bu gün mən sizə almadan qoquş hazırlayacağım. Buyur, hazırla. Dostlar, necə də mayaqlıdır? Əlimdəki qoquşuna çox baxırsan həvəslə. Onu mən hazırladım bu kiçik əllərimlə. İstəsən öyrədərəm hazırlamağı sənə. Təkcə mən yox, bütün dostlarımız istəyək. Mən indi sizə safətdən gül hazırlayacağım. Buyur, Ayta. Gözəl gülüm var, yanında da gönçəsi, hayıl-mayıl eləyir, ona baxan hər kəsə. Sağ ol.
Dağlar tad necə cüzə hazırladım, mən də öyrəndim. Adın nə? Nərcis. Nərcis, nə cüzə hazırladım, birini də bizə hazırlayadın. Balacılardan çok sevdiği yemeği yem. İştahla yemezseler cildimi değişirler. Ben sıçandan çok korktum. İndi ise bunu yemeği istiyorum. Adın nedir? Aytaç. Aytaç, sen ne hazırlıyorsan? Ben. Hazırla. Uşaqları hazırdır. Çoxları baxıb deyir, yararsızam, qabıqam. Amma salatın üstə bəzəyəm, yaraşıqam. Bəs dostlarımız özünü təqdim eləmədin? Adım Əfsanədir. Əfsanə, birini də bizə hazırlayır. Bəli. Azı dostumuz soğanın gün nereye hazırlayır? Bugün ben soğandan gün hazırlayacağım. Birinci soğanı dirik dirik doğrayırıq. Doğradıqdan sonra soğanı açırıq. Soğanı açdıqdan sonra isə belə gül ezirik. Baxın, acı soğanam, lüzum yoxdur deməyə. Bacarıqlı əllərdə döndüm gözəl çiçəyə. Liliyə çağırıram, Liliyə çağırılıram, tanış olaq sizinlə. Kənarda dayanmayın, dostluq edək bizimlə. Çox sağ ol, nə gözəl söylədin. Sizi də sağ ol. Ayşe indi öz bacağını göstersin. Ben size balık hazırlayacağım. Balıq düzəltməyi mən öyrənmişəm təzəcə. Cizcifilinə baxıb bütün qəhrəmanları toplayacağım beləcə. Xəvər məlumə, baxın, mən baxıram. Bunlar uşaqlar çox bacarıqlıdırlar. Bunlar uşaqlar öyrənirlər. Bunlar çətindir. Əlbəttə ki, Rüfət, çətindir. Uşaqlarla işləməyə yəqin ki, sən məndən yaxşı bilərsən, balacalarla işləyirsən. Amma uşaqların həvəsini, marağını nəzərə alıb, mən onları çox həvəslə öyrədirəm. Baxın, mən ikinci sınıfə gedirəm, mən də bunları hazırlaya biləyəm. Əlbəttə, Rüfət, həvəsin varsa, niyə hazırlamırsan ki? Çətin elə bir şey yoxdur. Bax, uşaqlar gözünüzün qabağında bütün bu hazırladıqlarını göstərdilər. Əgər həvəsin varsa, buyura bilərsən. Müəllimə, nədənsə mən həmişə yemək üstünlük verəyəm. Elə isə nuş olsun, Rüfət. Hazır yemək hamısından gözəldir.
Xafiyə müəllimə, mən sizə çox təşəkkür edirəm. Bu uşaqlar doğrudan da bacarıqlıdırlar. Çox sağ olun, Rüfət. Biz də sizə öz təşəkkürümüzü bildiririk.